Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Esselatu vesselamu ala Resulillahil emin ve alihit-tahirin. Ve la'natullah ala a'daihim ecma'in minel an ila qiyam yevmiddin. A'udhu billahi mineşşeytanirracim. İnnemâ veliyyukumullahu ve rasuluhu vellezîne âmenüllezîne yuqîmûne's-salâte ve yu'tûne'z-zekâte ve hum râki'ûn. Sadaqallahul aliyyul azim. Əziz və möhtərəm müminlər, sizləri bugünkü bayram münasibəti ilə təbrik edirik. Bugün bizim 9-cu imamımız İmam Muhammed Təqi əleyhissalamın mövlud günüdür. İbn-ül Rıza, İmam Rıza əleyhissalamın evladıdır. 30 ildən sonra Allah Teala İmam Rıza əleyhissalama evlad verdi və o da Muhammed Təqi əleyhissalam idi. Bircə oğul uşağı var idi, o da İmam Muhammed Təqi əleyhissalam. O imam 7 yaşında ikən imamətə yetişib, yəni 7 yaşında idi ki, İmam Rıza əleyhissalamı şəhadətə yetirirlər. O həzrət atasının yerində Allahın əmri ilə imam olur. Və buna təəccüb eləyən insanlara həmişə İmam əleyhissalam Həzrəti Yəhya əleyhissalamı və Həzrəti İsa əleyhissalamı misal gətirərdi, deyərdi ki, təəccüblü deyil. Məgər Allah Teala buyurmur ki, biz Həzrəti Yəhya uşaq ikən ona hökm verdik, onu peyğəmbər etdik. Məgər Allah buyurmur ki, İsa peyğəmbər beşikdə ikən hələ peyğəmbər oldu, insanlarla danışırdı. Allahın əlində bir iş çətin deyil, asandır. Həmçinin qarşıdan 13 Rəcəb Həzrəti Əmirül-Müminin Ali ibn Əbi Talib əleyhissalamın mövlud günü gəlir. Ən böyük bayramlarımızdan biridir. Mevludul Kəbə, Kəbənin içində doğulmuş bir şəxs, imamların atası, Resulullahın vəsisi, Allahın xəlifəsi, möminlərin əmiri, aşiqlərin qibləgahı Həzrəti Əmirül-Müminin Ali ibn Əbi Talib əleyhissalamın mövlududur. İmam Əli əleyhissalam Kəbədə doğulub və bunda heç bir şübhə yoxdur. Hətta əhl-i sünnənin böyük alimləri bunu etiraf ediblər. Hakim Nişapuri Müstədrəkus Səhiheyn kitabında cild 3 səhifə 483-də buyurur ki, فَقَدْ تَوَاتَرَتِ الْأَخْبَارِ أَنَّ فَاطِمَةَ بِنْتِ أَسَدٍ وَلَدَتْ أَمِيرَ الْمُؤْمِنِينَ عَلِيَّ بْنَ أَبِي طَالِبٍ فِي جَوْفِ الْكَعْبَةِ deyir, artıq mütəvatir halını almışdır. O qədər bu barədə hədis nəql olunmuşdur ki, artıq inkar olmaz bir həddə çatmışdır ki, Həzrəti Fatimə binti Əsəd, Həzrəti Əlinin anası, Əmirül-Müminini Kəbənin içində dünyaya gətirib. Bunda şübhə yoxdur. Və yaxud Nurul Əbsar kitabı səhifə 29-da buyurulur, Vulidə radiyallahu anhu biməkkətə daxiləl beytil haram. İmam əleyhissalam Məkkədə Beytül Haramın içində dünyaya gəlib. Və ləm yuləd fil beytil haram qabləhu sivah. Ondan əvvəl heç kəs hələ Allahın evində dünyaya gəlməmişdi. Qaləhu İbn-i Səbbaq. Bunu deyir ki, bu sözü İbn-i Səbbaq deyib. Əhl-i sünnənin ən böyük və mötəbər alimlərindən. Şiyə kitabları da bu barədə məlumatlarla doludur. Müraciət eləmək istəyənlər Şiyə kitablarına da müraciət eləsin. Həzrəti Əli əleyhissalam kimdir? Biz nə deyə bilərik o barədə? Həzrəti Peyğəmbər buyurur, gərək biz zərgərdən gərək soruşasan. O bilir onun dəyərini. Həzrəti Əlini gərək Peyğəmbərdən soruşasan. Gərək Allahdan soruşasan ki, Həzrəti Əli kimdir? Onun elçisindən soruşasan ki, Həzrəti Əli kimdir? Yoxsa bizlər qiymət vermək istəsək də haqqını əda eləyə bilmərik. İnşallah mən o barədə nəql olunan söhbətləri sizə
çatdıracağam. Həzrəti Peyğəmbər buyurur: Ya Ali, ləulə ən təqulə fikə təvaifu min ümməti mə qalətin nəsara fi İsə ibn Məryəm لَقُلْتُ فِيكَ الْيَوْمِ قَوْلًا لَا تَمُرُّ بِمَلَئٍ إِلَّا أَخَذُوا مِنْ رِجْلَيْكَ وَمِنْ فَضْلِ طَهُورِكَ يَسْتَشْفُونَ بِهِ Ya Ali, əgər mən ümmətimdən bir qrup, bir tayfa insanların Məsihilərin Hz. İsa Peyğəmbər barəsində dedikləri sözü deməsindən qorxmasaydın, elə bir söz deyərdim ki, hər yerdən keçsəydin, ayağının tozunu şəfa üçün götürərdilər. Ayağının altındakı tozdan şəfa üçün istifadə edərdilər. Amma mən qorxuram. Həmən sözü demirəm. Bunu Həzrəti Rəsul Həzrəti Əliyə buyurur. Ona görə demirəm ki, mənim ümmətim sənin barəndə xristiyanların İsa Peyğəmbər barəsində düşündüklərini deyəcəklər. Ona görə demirəm. Həzrəti Peyğəmbərin qorxusu həmən o Əli Allahlılar idi ki, sonralar meydana gəldi. Həzrəti Əliyə Allah dedilər, nəuzubillah. Bizim şəriətimizdə onlar kafirdir, nəcisdir, müsəlman deyirlər. Əli Allahlılar. Ondan sonra ardınca buyurur: Ya Ali, ləulə əntə ləm yu'raful mu'minuna ba'di. Əgər sən olmasaydın, məndən sonra müminlər bilinməzdi. Həzrəti Peyğəmbər imanın meyarını Həzrəti Əlini seçib. İmanın meyarını bilmək istəyirsən nədir? Həzrəti Əli. Kim Həzrəti Əlini sevsə, kim Həzrəti Əlini qəbul eləsə, o mömindir. Kim qəbul eləməsə, mömin deyil. Peyğəmbər buyurdu: Ya Əli, səni yalnız mömin sevəcək. Yalnız münafiq sənə nifrət eləyəcək. Əli kimdir? İndiyə qədər nə qədər alimlər gəliblər, danışıblar, kitab yazıblar, qəsidələr yazılıb, şeirlər yazılıb, onun tərifində sözlər deyilib, hələ də o sözlər deyilir və bundan sonra da deyiləcək. Heç vaxt qurtulan deyil, bu sözlərin sonu yoxdur. O bir şeir yadıma düşdü. Deyir ki, ya Əli, Kitab-ı fəzl-i tora ab bəhr kafi نیست که تر کنی سرانگشت و صفحه بشماری. Ya Əli, sənin fəzilət kitabını vərəqləmək üçün gərək barmağı isladasan, o dəniz suyuna, dəryanın suyuna isladasan, vərəqləyəsən fəzilət kitabını, amma o su yetməz. Dəryaların suyu barmağı islatmaya yetməz. Şair öz şeirində deyir. Bu barədə nə qədər alimlər deyirsən, Həzrəti Əli əleyhissalam barəsində sözlər deyiblər. Şairlər, qəsidələr yazıblar. Əbu Təyyib Əl-Mütənəbbi məşhur şairdir, ərəblərin ən böyük şairlərindən biri olub. Ona deyirlər ki, nə üçün Həzrəti Əlini tərifləmirsən? Nə üçün şeir demirsən Həzrəti Əli barəsində? Qayıdıb deyir ki, mən günəş barədə nə deyim? Günəşi necə tərifləyim? Cəmaat hamısı tanıyır da. Günəş yəni günəş. Başqa tərifi var? Günəş yəni günəş. Mən nə deyim onun barəsində? Və yaxud Cahiz, o da Əhl-i Sünnənin ən böyük alimlərindən biridir. Zəmanəsinin ensiklopediyası adlandırılıb. Cahiz. Deyir ki, Əli əleyhissalam barədə danışmaq mümkün deyil. Əgər Əlinin haqqını əda etmək istəsən, deyərlər ki, ifrat elədi.Ğuluv elədi, Əli Allahı oldu. Əgər haqqını əda etməsən, onda Həzrəti Əliyə zülm etmiş olursan. Bilmirsən nə deyəsən. Ondan sonra Xəlil Nəməvi
Deyir ki, nə deyim o kəs barədə ki, dost da, düşmən də onun fəzilətlərini inkar etdilər. Dost qorxusundan, düşmən paxıllıqdan. Dosta da qoymadılar fəzilətlərini danışsınlar. Dostları dillərini kəsdilər. Meysəmi Təmmar kimi. Ağızlarına qıfıl vurdular, həbs elədilər, öldürdülər, sürgün elədilər. Dostları qorxudan demirdi, nəinki demirdi, inkar edirdilər. Qədirxumda nə qədər adam olub? 120 min adam olub. Amma Həzrəti Əli o sözünü təsdiq elətdirə bilmədi Peyğəmbərdən sonra. Bir nəfər durub iqrar eləmədi ki, bəs mən eşitdim, mən oradaydım, mən eşitdim, bəli. Peyğəmbər sənin barəndə bu cür buyurdu. Ənəs ibn Malik Peyğəmbərin sahabəsi idi. Həzrəti Əli buyurdu ki, ya Ənəs, sən oradaydın, axı, dur şəhadət ver. Qədirxumda Peyğəmbər məni vəsi seçdi. Dedi, unutmuşam. Ya Əli, unutmuşam. Mənim yaşım keçib, qocalmışam, unutmuşam. Həzrət Əleyhisselam onun barəsində nifrin elədi və onun sifətində elə bir xora xəstəliyi yarandı ki, həmişə üzünü örtərdi, cəmaatın arasına çıxa bilməzdi. Peyğəmbərin səhabəsi idi Ənəs ibn Malik. Zeyd ibn Ərqəm. Heç kəs durmadı. Hamısını bir-bir adını çəkdi, durmurdular ayağa. Şəhadət vermirdilər. Nə üçün? Qorxusundan. Xilafət aparatının qorxusundan. Hamısı kör olmamış kimlərə ki deyirdi ki, dur şəhadət ver, onlar vermirdilər. Hamısı kör olmamış dünyadan köçmədilər. Hamısı gözləri kör oldu, dünyadan köçdülər. Amma deyir ki, bununla belə bütün aləmlər Həzrəti Əlinin fəzilətləri ilə doldu. Heç kəs onun qarşısını ala bilmədi. Heç kəs qədər Həzrəti Əli əleyhissalam qədər heç kəs barəsində o cür fəzilətlər yazılmayıb, o cür kitablar yazılmayıb, amma Həzrəti Əli barəsində yazılıb. İndiyə qədər də bizim əlimizdədir. Baxmayaraq ki, bu cür maniyələr var idi. George Jordank Xristiyan yazarıdır, Livanlıdır, Xristiyan idi. Onun müsəlman olması da bəlli deyil. Müsəlman da olmadı. Bəli. Bir kitab yazıb. Əl-İmam Ali Savtul Adalətil İnsaniyyə. İmam Əli insani ədalətin səsidir. Sonra öz kitabında, həmən bu kitabda nəql eləyir ki, bir xristiyanın Həzrəti Əli barəsində yazdığı şeirini nəql eləyir. Ki, deyir o şeirində bu cür vəsf edib ki, mənə desələr ki, mənə irad tutsalar ki, bəs sən nə üçün papanı saxlayıb Həzrəti Əlini tərifləyirsən şeirində? Nə üçün papa barəsində şeir yazmırsan? Mən deyərəm ki, çünki papanın bir fəziləti yoxdur. Həzrəti Əli isə fəzilətin sərçeşməsidir, mənbəyidir. Ona görə mən onun barəsində yazıram. Xristiyan olublar. Amma Həzrəti Əli barəsində kitab yazıblar. Ayə var. Mən xütbəmin əvvəlində ayəni oxudum. İstəyirəm elə o ayə ilə öz xütbəmi başa çatdırım. Ayə Maidə surəsinin 55-ci ayəsidir. Ayənin şə'ni nüzulu var, nazil olma səbəbi. Mən onu yazmışam təfsir-i nümunədən, Maidə 55-in təfsirində Məkarim Şirazi ağa və böyük alimlər o barədə yazıblar, istinad eləyiblər. Ayənin şə'ni nüzulu, nazil olma səbəbi bundan ibarətdir. Bir gün İbn Abbas Zəmzəm quyusunun kənarında əyləşmişdi. Həzrəti Rəsulullahdan cəmaata hədis söyləyirdi. Bu əsnada üzünü örtmüş əmmaməli bir adam yaxınlaşdı.
hər dəfə İbn Abbas Rəsulullahdan hədis nəql edəndə o şəxs də qalə Rəsulullah deyərək başqa bir hədisi Rəsulullahdan nəql edirdi. Üzünü tutub, amma başında əmmamə. Axırda İbn Abbas ona and verdi ki, sən kimsən? Səni and verirəm Allaha, sən kimsən? Mən dilimi açan kimi bir hədis deyirəm Rəsulullahdan, sən də digər bir hədisi deyirsən, özü də birbaşa qalə Rəsulullah. Demək, bu Peyğəmbəri görüb də, Peyğəmbərin yanında olub ki, birbaşa Peyğəmbərdən nəql edeyim. Sən kimsən? Həmən şəxs üzünü açıb uca səslə buyurdu. Cəmaat, kim məni tanımırsa, bilsin ki, mən Əbuzər Qəffariyəm. Əbuzər Qəffari, Peyğəmbərin səhabəsi. Mən bu qulaqlarımla Rəsulullahdan eşitdim. Əgər yalan deyirəmsə, qulaqlarım kar olsun. Bu gözlərimlə gördüm. Əgər yalan deyirəmsə, gözlərim kör olsun. Ki, Rəsulullah bu cür buyurdu. Aliyyun qaidul bərərəh, qatilul kəfərəh, mənsurun mən nəsərəh və məxzulun mən xəzələh. Peyğəmbər buyurdu, Əli yaxşıların imamıdır, kafirlərin boynunu vurandır. Kim kömək etsə, Allah da ona kömək eləyər. Kim kömək eləməsə, Allah da köməyini əsirgiyər ondan. Ey cəmaat, Əbuzər deyir, ey cəmaat, günlərin birində Rəsulullah ilə birlikdə məsciddə namaz qılırdıq. Bir dilənçi məscidə daxil olub, cəmaatdan kömək dilədi. Amma heç kəs ona bir şey vermədi. Dilənçi əlini göyə qaldırıb dedi, İlahi, sən şahid ol ki, Peyğəmbərin məscidində kömək istədim, heç kəs kömək eləmədi. Bu əsnada Həzrəti Əli əleyhissalam rükuda ikən sağ əlinin çəkələ barmağındakı üzüyü ona tərəf uzatdı. Dilənçi yaxına gəlib üzüyü onun barmağından çıxartdı və getdi. Həzrəti Peyğəmbər namazda bu halı müşahidə edirdi. Namazda idi, biz də onunla birlikdə namazda idik. Namazda bu halı müşahidə elədi. Namaz qutarandan sonra Peyğəmbər üzünü səmaya tutub dedi, İlahi, qardaşım Musa səndən ruhunun genişlənməsini, işlərinin asanlaşmasını, İnsanlar sözünü yaxşı başa düşsünlər deyə dilinin düyünlərinin açılmasını istədi. İstədi ki, qardaşı Harunu ona vəzir edəsən. Onunla gücünü çoxaldasan, işlərində Harunu ona şərik edəsən. İlahi, mən sənin seçilmiş Peyğəmbərinəm. Mən də bu cür dua eləyirəm, İlahi, ruhumu genişləndir, işlərimi asan elə. Əhl-i beytimdən olan Əlini mənim üçün vəzir seç. Onunla arxam möhkəm olsun. Sonra Əbuzər buyurdu, hələ Həzrəti Peyğəmbərin duası tamam olmamışdı ki, Cəbrail əleyhissalam nazil oldu və Maidə surəsinin 55-ci ayəsini gətirdi. İnnəmā valiyyukumullah və rasuluhu vəllezîne âmenullezîne yuqîmûne's-salât və yu'tûne'z-zəkât və hum râki'ûn. Həqiqətən sizin rəhbəriniz, sizin vəliniz Allah, onun rəsulu və iman gətirib, namaz qılıb, rükû halında zəkat verənlərdir. Burada vəli hansı mənada işlənib? Burada dost mənasında ola bilməz, çünki Allah var. Onun başında Allah dayanır. Allahın vəliliyi necədirsə, Rəsulullahın vəliliyi də o cürdür. Ayəyə əsasən. İnnəmə
həsr kəlməsidir ərəb dilində. Yəni, ondan başqa deyil. Həqiqətən də bundan başqası yoxdur. İnnəma. Valiyyukum, sizin vəliniz. Allah, Allahdır. Allahın vəliliyi necə olur? Görəsən, biz burada bunu dost mənasında götürə bilərik. Allahın vəliliyi, yəni Allahın insanları idarə eləməsi, onları hidayət eləməsi, onlara əl tutması, bütün işlərində tədbir görməsi, onlara və s. Allahın vəliliyi necə olur? İnnəmə vəliyyukum və rasuluhu. Allahla Rasul arasında bir və fərqi var. Və də ərəb dilində burada ətfdir, bağlayıcı. Yəni əvvəlki hökmdən sonraki hökm fərq eləməz. Və rasuluhu və rəsuludur. وَالَّذ۪ينَ آمَنُوا və iman gətirənlər ki, iman gətirənlər də vəsf eləyir. O iman gətirənlər ki, namaz qılır və rükû halında zəkat verir, hamısı yox. Rəsullahla həmən bu iman gətirənlər arasında da bir və fərqi var. O da bağlayıcıdır, o deməkdir ki, əvvəlki hökm buna da aiddir. Vəlili hökmü buna da aiddir. Rəsullahla həmən iman gətirənlərin vəliliyi eynidir. Bunların da vəliliyi Allahın vəliliyindən qaynaqlanır. Ayə bunu demək istəyir. Bütün şiə və sünni təfsirləri, tarixləri, hədis kitabları hamısı şəhadət verir ki, bu şəxs Həzrəti Əlidən başqa bir şəxs deyildi. Həzrəti Əli idi. Allah bu cür onu vəsf edir. İnşallah Allah Teala bizə kömək olsun, bizi hidayət eləsin ki, biz də Həzrəti Əliyə layiqli şiə olaq və Allah Teala bizləri Həzrəti Əlinin vilayətindən ayrı salmasın. Allah Teala bizləri Həzrəti Əlinin tərəfdarlarından qərar versin. Dünya və axirət Həzrəti Əli və onun balaları ilə bizi məşhur eləsin. Allah Teala İslamın, Qur'anın düşmənlərini məhv nabud eləsin. İslama, Qur'ana xidmət edənləri hər yerdə olursa olsun, qalib və müzəffər eləsin. İmam-ı Zaman əleyhissalamın zuhurunu təcil eləsin. Və bir dua da eləyirəm ki, böyük alimlərimiz tövsiyə ediblər. Kimlərin ki, müşkülü var, problemləri var, duaya möhtacdılar. Onları deyir, Həzrəti Muhammed Təqi əleyhissalamı təvəssül eləmək bu barədə çox təcrübə olunur. Mən Allaha and verirəm, Həzrəti Muhammed Təqi əleyhissalam ki, bugün onun viladətidir. O Həzrətin məqamına, onun dəyərinə, onun imamlığına, onun o məzlum həyatına ki, 25 yaşında ağanı şəhid elədilər. Onun o şəhadətinə kimin müşkülü var, kimin problemi var, kimin ehtiyacı var, kimin ürəyində hansı hacəti varsa, bu günə xatir Allah Teala Həzrəti Muhammed Təqi əleyhissalama xatir onları rəva eləsin inşallah. O müşküllərimizi həll eləsin inşallah. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuh.